Çox fərqli səs tembrim var. Mən hesab edirəm ki, insanın musiqi məktəbi də ola bilər, insanın imkanları, səs imkanları da ola bilər, gözəl texnikası da ola bilər. Amma səs çalarının fərqli olması bir sənəçi üçün ən vacibidir. Ki, sənin səsi milyon səsdən seçilsin. Bu işdə sənə uğurlar arz edirəm. Artıq ürəyim də arxayındır, çünki etibarlı əllərdəsən və Allah Taaladan da sənə belə fərqli səs verilib. Repertuardakı maşallah göz qabağında. Uğurlar 100% mənə elə gəlir ki, sənin sənət yolunda mütləq səni tapacaq. Biz də davam edirik. Mənim Fidan xanıma bir sualım var. Fidan xanım, hər halda sizin ikinizi bir arada bir verilişdə görürüksə, mən hesab edirəm ki, bu yalnız bir verilişlik bir proses deyil. Sizin müəyyən işləriniz, layihələriniz var. Varmı? Bəli, çox böyük bir layihəmiz var və çox-çox işlərimiz var. İndi çox belə, istəyərdim ki, Ələskər özü danışsın. Danışsın, danışsın. Zəhmət olmasa. Bizim bu layihələr, yəni bizim yeni ansamblın yaranmasından başlayır. Yeni ansambl yaratmışsınız? Bəli, bəli. Adı nədir? İnstrument, hələ ki adı... Hələ yeni. Bəli, bəli. Bu... Qıran çıxsın adını qoyarıq. Biz bir tədbirdə idik Fidan xanımla və orada necə tələbatın olduğunu gördük. Yəni bu gözəl musiqilərə, deyim ki, çox artıbdır tələbat yaxşı musiqiyə. Ona görə belə bir qərara gəldik ki, orada da gözəl musiqiçilərimiz var idi. Həqiqətən çox savadlı, gözəl dünya görüşlü musiqiçilərimiz. Və bir qərara gəldik ki, belə bir ansambl yaradaq ki, orada həm milli, həm estrada belə bir ansambl olsun və orada ancaq hər cür musiqi olacaq. Yəni, hər cür yüksək səviyyəli musiqilər olacaq, inşallah. Solistlər də Ələskər Əliyev və Respublikanın xalq artisti. Bəli, Fidan xanım. Başqa kim olmayacaq? Paxıllar. Siz də gələ bilərsiniz. Doğru, mən də gələ. Təşəkkürlər. İndi bu ansambl yaranından sonra hansı işlər görmək istəyirsiniz? Növbəti addım. Ansambl yarandı, repertuar hazırlandı və nə gözləyir bizi? Artıq konsertlər, tədbirlər, artıq efirlər, sonra tədbirlər artıq, elə o tədbirdən sonra bir neçə dənə təkliflər gəldi. Mən çoxdan istəyirdim belə bir instrumental musiqi ansamblı yaradım. Ancaq deyirdim ki, tək biraz çətin olar, bütün gecənin özüm aparım, çətin olar mənə doğrudan. Ancaq ki, Ələskər o qədər özüz görürsə, necə də gözəl məlahətli səsi var və xalq mahnılarını, bizim retro mahnılarımızı, indi yeni əsərləri də ifa edəcək. O qədər gözəl ifa edir ki... Bazası var, məlumatı var. Çox məlumatı var və çox gözəl musiki duyumu var. Və inanınız ki, elə bir əsərlər var ki, eləm tezədir. İnşallah gələn səfər biz sizin verilişinizə söz verəm ki, yeni ansamblımızdan gələcək, yeni repertuarla gələcək artıq və doğrudan mən çox şadam ki, artıq öz ansamblımız var bizim və aparaturandı. Biz İngiltərədən gətirdik. Hətta? Hətta, bəli. Çox alətlər də oradan aldıq. Çox böyük planlarınız var inşallah, uğurlu olsun. Bilirsiniz, həmişə müraciət edirəm ansamblara, orkestrlara və özümün olanda həm məşq eləyim gündə, həm bilim ki, mənim... Səni yarı kəlmədən anlayan musiqiçilər olsun. Bəli, çox gözəl musiqiçilər var. Bir sözlə, işlər çoxdur. Çox alıb işlər. Mənim üçün... Əladır da. Bəli, təbii ki. Və mənim yanımda çox gözəl bir komanda var. Doğrudan gözəl musiqiçilər, dostlar və çox sevinirəm ki, gözəl bir solist artıq böyük bir səhnədə, həmkarım bəli, böyük bir səhnədə də çıxış elədi və uğurla çıxış elədi. Və çox sevinirəm ki, belə bir... Və sizə təşəkkürümü bilirəm ki, məhz ilk biz bu verilişdə dedik bu bizim yeni layihəmizi. Nə böyük şərəf. Təşəkkürlər, mən çox sevinirəm. Ümumiyyətlə, yaradıcı insanın qarşısında böyük addımlar varsa, atacağı, həyata keçirəcəyi planlar varsa, bu çox böyük bir stimuldur. Həmin o insan çiçəklənir, gülür, sevinir, xoşbəxt olur və bu sevinç isə hər zaman bizlərlə olsun deyirik və Fidan xanımdan növbəti mahnı dinləyək. Gözəlim, yar gözəlim. Bəh, bəh.
Həmzin Karmeni. Fidan xanım, hərdən bəzi sənətçilər, ümumiyyətlə, mən onların müsahibələrini, buyurun, əyləşin zəhmət olmasa, mən müsahibələrini çox-çox oxuyuram. Bəzi sənətçilər, onların üzərində o hopan, o yarlıq ki var, yəni ki, hansı bir təqdimat, hansı bir xitab bir çox uzun müddət davam edəndə bezdirir. Sizi səhnəmizin Karmeni xitabı hələ bezdirməyib ki? Yox, artıq öyrənmişəm. Yadıma gəlir, Türkiyədə işləyirdim, opera balet teatrın solistiydim. Heç Fidan demirdilər mənə, Karmen deyirdilər. Karmen deyirdilər. Bu qədər ki, Karmeni ifa eləmişəm. Ancaq ki, yox, bilirsiniz, o qədər özəlləşdirmişəm bu obrazı. Hər kəs də tanıyır, artıq çox... Sizə də çox yaraşır. Sizə də çox yaraşır, hətta bu obrazdan sizə sanki bir yadigar qalıb bu şal, əsr flamenko gözəlləri kimi belə bir təəssüat bağışlayırsınız. Hər zaman belə təravətli qalın, hər zaman belə gözəl qalın. Ələskər qardaşım, mən əminəm, mən ümid varam ki, bu bizim ilk görüşümüz olsa da son görüşümüz deyil. Ümumiyyətlə, səhnəmizdə məktəbli, doğru dürüst, savadlı ifaçılar demək olar ki, çox azdır və hər bir yeni gələn səs də tamaşaçını hökmən sevindirir. Uğurlar arzu edirəm, əmin əllərdəsiniz, yeni layihələriniz uğurlu olsun, bu ansambulla səhnələri fəth eləyəsiniz, həmçinin soloya da tez-tez gələsiniz. Bax, olmasına belə bir şey, bizim vaxtımız yoxdur artıq, belə şeylər olmasın, çox xahiş edirəm, necə ki olmayıbdı bugünə dək də. Fidan xanım, tamaşaçılara, Ələskər, son sözləriniz, bugünə son sözləriniz, ürək sözləriniz varsa buyurun. Çox sağ olun ki, bizi dəvət eləmişsiniz. Mən həmişə öz yeni layihələrimlə sizin verilişinizdə çıxış edirəm. Hər bir uğurumu sizinlə bölüşürəm. Və təşəkkürümü bildirəm ki, yenə də mənim bu yeni layihəm və çox ümid varam ki, bu çox böyük bir layihədir. Ona görə ki, öz ansamblın, öz qrupun və artıq öz işin doğrudan çox məsuliyyətli bir işdir. Həyəcanlı, məsuliyyətli yeni repertuar və tamaşaçıların qarşısında yeni konsertlərlə, tədbirlərlə çıxış eləmək və yeni repertuarla həmişə yeniləmək doğrudan çox böyük bir məsuliyyətdir. Mən bir daha sizə təşəkkürümü bildirəm, Murad. Sizin çox böyük bir ürəyiniz var. Siz bizim dostumuzsuz. Çox gözəl və çox sevinirəm ki, məhz vakalla məşğul olursunuz. Və mənə də yaxınsın, biraz da yaxınsınız mənə. Hər dəfə o vakal əsərlərini, çətin əsərlər qoyursunuz. Toskadan kalafın arasını görürsünüz. Bizim traviyatamızda nə xəbər var? İnşallah biz Muradla belə qərarı gəldik. Hələ danışmayaq. Hələ heç deməyək. Ələskər də bugünə son sözlərini buyursun. Mən də bir daha təşəkkür edirəm sizə, rəhbərliyə. Çox sağ olun, Murad. Çox gözəl, pozitiv bizə enerji verdiniz. Yəni, çox böyük dəstək oldunuz. Mən sizə minnətdaram ilk öncə. Arzu edirəm ki, sizin də həyatınıza belə gözəl günlər deməli, hər saniyə olsun belə. İnşallah. Qarşılığı da yeni görüşlər ümidi ilə həmin o ansamblı artıq hələ ki adında demirik. Həmin o ansamblı tezliklə solo versiyasını görəcəksiniz və solistləri əlbəttə ki Fidan xanım və Ələskər olacaq. Bu bir müddət sonra həllik isə bugünkü verişimizi yekunlaşdırmaq məcburiyyətindəyik. Çünki vaxt bizə hakimdir. Əziz dostlar, hər zaman musiqi ilə olun. Nə olursa olsun, musiqi bütün dərdlərinizi alıb aparacaq. Sağ olun, salamat qalın. Kalbette durma, gelem kafara. Kalbette durma, gelem kafara. Para ya elinden, o kara ellerinden. Eğer izin versem olup öperim.
Gözün şirin sözü aldı benim canımı.